son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Qazaxın 7 kəndinin Azərbaycana qaytarılması sazişin əsas bəndlərindən biridir. Türkiyə Prezidenti də şəxsən bildirib ki, həmin kəndlər Azərbaycan ərazisidir və geri qaytarılmalıdır. Bu sözləri redaktor.az-a açıqlamasında Qabil Hüseynli bildirib. O deyib ki, həmin ərazilər yüksək strateji əhəmiyyətə malikdir. Oradan böyük bir yol keçir, həmin yolda 7 kənd də geri qaytarılacaq. Qazaxın 7 kəndi Laçın üçün müəyyən olunmuş zamanda geri qaytarılmalıdır. Ermənilər aranı qatmağa çalışırlar, bu səbəbdən daha ehmalca hərəkət edirik. Onsuz da 7 kənddə nə erməni yaşayır, nə Azərbaycanlı. Ermənilər oranı xarabalığa çeviriblər. Fiziki tərbiyə müəllimi Vüqar Vəliyev də Vətən müharibəsində şəhid olub. Bu barədə Təhsil Nazirliyi məlumat yayıb. Vüqar Vəliyev Ağdam rayonu 18 nömrəli Köçkün Tam Orta Məktəbində çalışıb. Vətən müharibəsinə könüllü yollanan Vüqar müəllim Suqovşanda gedən döyüşlərdə şəhid olub. O, ötən il müəllimlərin işə qəbulu müsabiqəsində uğur əldə edərək, sözü gedən məktəbdə pedagoji fəaliyyətə başlamışdır. Təhsil Nazirliyinin rəhbərliyi və kollektivi şəhidimizi Allahdan rəhmət diləyir, yaxınlarına dərin hüzünlə başsağlığı verir, deyə məlumatda qeyd olunub. İtkin düşmüş hesab olunan hərbi qulluqçularımızın taliyinin müəyyən edilməsi üçün Azərbaycan Qırmızı Xaç Komitəsi və Rusiya Federasiyası Sürhməramlı Qüvvələrinin komandanlığı ilə təmaslar davam etdirilir. Redaktor Nüqtaz xəbər verir ki, bu barədə Azərbaycan Respublikası əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının məlumatında bildirilir. Məlumatda qeyd olunur ki, vətəndaşların müraciət etmələri üçün Azərbaycan Respublikası əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının www.human.gov.az rəsmi internet səhifəsi 012 405 71 61 telefon əlaqə və 012 8161 qaynar xətt nömrələri fəaliyyət göstərir. Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskovdan Azərbaycan Prezidenti İlham Əliyevin Naxçıvan-Azərbaycan arasında yeni dəhlizlə bağlı açıqlamasına şərh istənilib. Oxu24.com xəbər verir ki, Peskov məsələyə münasibət bildirməyib. O xatırladıb ki, bir müddət əvvəl Kremldən Vladimir Putinlə Azərbaycanlı həmkarı İlham Əliyev arasında telefon danışığına dair mesajların birində dövlət başçılarının bölgədəki nəqliyyat kommunikasiyalarının inkişafı və blokdan çıxarılması məsələləri müzakirə etdikləri qeyd olunub. Eyni zamanda nəqliyyat məsələlərinin ümumiyyətlə Rusiya və Azərbaycan rəhbərlərinin gündəmində olduğunu vurğulayıb. Şərh verməkdən imtinanın konkret olaraq Əliyevin Putinin bu fikri müsbət qiymətləndirməsi və təsdiqlənməsi barədə dedikləri ilə əlaqəli olub-olmadığını aydınlaşdırmaq məsələsini isə Peskov təsdiqləyib, bəli. Xatırladaq ki, bir müddət əvvəl Kremldən Putinlə Azərbaycanlı həmkarı arasında telefon danışığına dair mesajların birində dövlət başçılarının digər problemlərlə yanaşı, bölgədəki nəqliyyat kommunikasiyalarının inkişafı və blokdan çıxarılması məsələlərini də müzakirə etdikləri xatırlanıb. Rusiya Dağlıq Qarabağda hərbi əsirlərin və həlak olanların meyidlərinin mübadiləsinin qəsdən gecikdirilməsi məsələsini müşahidə etmir, ancaq prosesin irəliləməsi üçün obyektiv çətinliklər var. Publika.az istinadla xəbər verir ki, bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov onlayn mətbuat konfransında deyib. Hərbi əsirlərin və həlak olanların meyidlərinin dəyişdirilməsi prosesini ləngitmək üçün qəsdən atılan addımlardan danışmaq çətindir. Biz bunu görmürük, ancaq obyektiv çətinliklərin olması həqiqətdir. Ümid edirəm bu, tezliklə həllini tapacaq, deyə Lavrov bildirib. Əfqanistanda Rusiya diplomatik missiyasının avtomobili partladılıb. Oxu24.com APA istinadla xəbər verir ki, Rusiya Xarici İşlər Nazirliyinin istinadən verdiyi məlumata görə, paytaxt Kabulda Rusiya səfirliyinin yaxınlığında diplomatik missiyasının avtomobili kustarüsü olaraq düzəldilmiş partlayıcı qurğu ilə partladılıb.
Nəticədə avtomobildə olan diplomatik missiyasının əməkdaşları yüngül beyin sirkələnməsi travması alıblar. İlkin məlumata görə, hədəf diplomatik missiyasının avtomobilinin qarşısında gedən Əfqanistan Milli Təhlükəsizlik Qüvvələrinin pikap tipli maşını olub. Lakin bununla belə Rusiya diplomatlarının terror hücumuna məruz qaldığı istisna olunmur. Rusiya tərəfi Əfqanistandan insidenti dəqiq araşdırmağı və səfirlik əməkdaşlarının təhlükəsizliyinin təmin olunması üçün tədbirlərin görülməsini tələb edib. Prezident İlham Əliyev vətən müharibəsində qələbə münasibəti ilə Azərbaycan Respublikasının orden və medallarının təsis edilməsi ilə əlaqədar Azərbaycan Respublikasının orden və medallarının təsis edilməsi haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə fərman imzalayıb. Yeni Sabah.az xəbər verir ki, fərmana əsasən vətən müharibəsi iştirakçısı medalı ilə Azərbaycanın işğal edilmiş ərazilərinin azad olunması uğrunda vətən müharibəsində iştirak etmiş, aparılan döyüş əməliyyatlarının uğurla nəticələnməsinə töhfə vermiş Azərbaycan Silahlı Qüvvələrinin hərbi qulluqçuları və mülki şəxsləri, habelə Azərbaycan Respublikasının mərkəzi və yerli icra hakimiyyəti orqanları, Azərbaycan Respublikası Prezidentinin yaratdığı publik hüquqi şəxslər, habelə dövlətə məxsus olan digər hüquqi şəxslərin ön cəbhədə fədakarlıq göstərmiş əməkdaşları və mülki işçiləri təltif ediləcək. Vətən müharibəsində arxa cəbhədə xidmətlərə görə medalı ilə Azərbaycanın işğal edilmiş ərazilərinin azad olunması və dövlət sərhədinin mühafizəsi zamanı arxa cəbhədə döyüş təminatı tapşırıqlarının yerinə yetirilməsində fərqlənmiş Azərbaycan Silahlı Qüvvələrinin hərbi qulluqçuları və mülki şəxsləri habelə fədakar əməyinə görə Azərbaycan Respublikasının mərkəzi və yerli icra hakimiyyəti orqanları, Azərbaycan Respublikası Prezidentinin yaratdığı publik hüquqi şəxslər, habelə dövlətə məxsus olan və digər hüquqi şəxslərin əməkdaşları təltif ediləcək. Geniş izah verdim, bəzi dostlar oxumadan yeni sual verdilər. Bəs Xocalı, Xankəndi, Xocavənd, legitim suallardır, amma artıq hökumətin edəcəyi bura qədər idi və çox şey etdi. Ordumuzun sayəsində inanılmazı başardı. İndi biz vətəndaşlar təşəbbüs göstərməliyik. Xankəndinin deputatı orada ofis açmalı, əhali ilə görüşməli, Xocalı cəmaatı bizim hökumətin rəsmi kanalları ilə Rusiya sülh məramlarına müraciət etməli, onlar təhlükəsizliyə zəmanət verməli, Ağdamdan Şuşadan Xocalı yol açılmalı, orada məktəb, xəstəxana, polis idarəsi, bank şöbəsi açılmalı, cəmaat da yavaş-yavaş ora köçməlidir. Pravda.azm xəbərinə görə bunu ekspert Natiq Cəfərli deyib. Yəni qalan torpaqlarımızı silahsız, dronsuz, top tüfəngsiz ayaqla piyada gedərək, tikib quraraq yaşayıb öz varlığımızı göstərərək azad etməliyik. Hamımız əlimizi daşın altına qoymalıyıq. Xocalıya ədalət artıq o şəhəri qurub yaratmaqla olmalıdır. Sonra orada möhtəşəm Xocalı abidəsi açılmalı, Azərbaycan vətəndaşlığını qəbul edəcək erməni əsilli azərbaycanlılara pasport o abidə önündə təqdim edilməlidir. Rusiya sülh məramlıları Qarabağa İrəvandan Xankəndinə adam daşımaq üçün gəlməyib. Bütün qaçqın köçkünlərin geri qayıtmasına zamin olaraq gəlib. Nə qədər ki 5 il buradadılar, onlardan ağılla maksimum istifadə etmək zamanıdır. Cəfərli qeyd edib. Azərbaycan ordusunun şanlı qələbəsi ilə vətən müharibəsi başa çatdı. 44 gün ərzində ordumuz ən müasir döyüş texnikasını tətbiq etməklə, əsl şücaət göstərərək düşməni təslim etməyə, bizim şərtləri qəbul etməklə kapitulyasiya sənədini imza atmağa məcbur etdi. Əsas düşmən əvvəldən bəlli olsa da, qısa müddət ərzində davam edən müharibə, məharətlə maskalanmış şəxslərində üzünü açıb bizə göstərdi. Düşmənlə dostluq edib, onun maraqlarına xidmət edənləri üzə çıxardı. Təəssüf hissi ilə qeyd edək ki, onların arasında sapı özümüzdən olan baltalar da oldu. Bunlar döyüş səngərindən uzaqda olan internet divan qəhrəmanlarıdır. Sözü gedən xainlərin fəaliyyətini düşmənin atdığı raketlərin zərbələri qədər dağıdıcı hesab etmək olar. Azərbaycan ictimaiyyəti 90-cı illərin keçmiş səhvlərinin təkrarlanmaması üçün mütləq bu xainləri tanımalıdır. Son sutka ərzində 1100-dən çox erməni Ermənistandan Xankəndiyə qayıdıb. Axar.az xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi mətbuat yayıb. Dekabrın 1-də Rusiya sülh məramlıları Ermənistandan Qarabağa qayıdan erməniləri daşan avtobusları müşayiət edib. İrəvandan Xankəndiyə 1168 nəfər çatdırılıb deyə məlumatda qeyd olunub.
Ümumilikdə Qarabağa qayıdan ermənilərin sayı 27 min nəfəri ötüb. Laçın adı gələndə ilk oyada düşür. Laçınım deyərək bu dünyadan əbədi köçən yurt həsrətli sənətkar Məhəbbət Kazımov, ruhun şad olsun, Laçın indi azaddır. Kəş atam bu günləri görərdi, yeganə arzusu Laçını azad görmək idi. Mətbuat.az xəbər verir ki, bu sözləri Sfera.az açıqlamasında sənətkarın oğlu Rəşid Kazımov deyib. Hər kəs kimi mən də ümid edirdim ki, tez bir zamanda torpaqlarımız azad olunacaq. Mən indiyə qədər Laçını görməsəm də, atam o torpağı mənə sözlərlə təsvir edib. Həmişə həvəsində olmuşam ki, Laçını görüm. Qiyabi də olsa Laçına video materiallarla, şəkillərlə səyahət etmişəm. Ancaq şükürlər olsun ki, artıq kiminsə çəkdiyi şəkillərdən yox, öz gözlərimizlə görüb, əllərimizlə o torpağa toxuna biləcəyik. Rəşid Kazımovun yeganə təsəllisi atasının qəbri üstünə gedərək, yüksək səslə Laçının azaddır ata deməsi olub. Tək bizim ailə yox, bütün Azərbaycan təəssüf hissi keçirdi ki, Məhəbbət Kazımov bu günləri görmədi. Atam son nəfəsində də Laçın dedi. İlk təsəllim atamın qəbrinin üstünə gedib, Laçın azaddır demək oldu. Adi günlərdə də gedirdim. Ancaq bugün atamın ziyarətinə o şad xəbərlə getmək çox qürurlu idi. Şükürlər olsun ki, atama nəsib olmasa da, işğaldan azad olunmuş Laçında yaşamaq mənim qismətimdə var imiş. Odur ki, köçürülmə prosesinə çox böyük səbirsizliklə gözləyirəm. Qarabağda sonuncu qarşı durma başlayanda Fransa tərəfləri dayanmağa çağırdı və Türkiyənin Azərbaycana verdiyi dəstəkdən narahat olduğunu açıqladı. Fransanın bu açıqlamasına ölkədəki erməni diasporunun təsiri olsa da, bu reaksiyanın əsl səbəbi Parisin Liviya və Aralıq dənizinin şərqində Türkiyə ilə yaşadığı gərginlikdir. Oxu24.com xəbər verir ki, bunu Türkiyənin Mərmər Universitetinin professoru Okan Yeşilot deyib. Professor bildirib ki, Minsk qrupunun həmsədri olan Fransa bir tərəf olmalı və ədalətli həll yolunun tapılmasına öz töhfəsini verməli olduğu halda və BMT Təhlükəsizlik Şurasının Ermənistanın işğalçı olduğunu təsdiqləyən 4 qətnaməsi olsa da, Qarabağ məsələsində açıq-aşkar Ermənistanı dəstəkləyir. Bu dəstək Fransa Senatının Dağlıq Qarabağ Respublikasının tanınmasına çağıran məsləhətçi qərarı ilə son həddə çatdı. Senatın 305 səslə qəbul etdiyi təklifdə, Azərbaycanın Türkiyənin dəstəyi ilə hərbi hücumları qınandı və bölgəyə əcnəbi döyüşçülərin aparıldığı iddiası təkrarlandı. Təklifi hazırlayan senatorlar Fransadan ermənilərə humanitar yardım göstərilməsini, Dağlıq Qarabağda törədilmiş müharibə cinayətləri ilə bağlı beynəlxalq araşdırma açılmasını, köçkünlərin evlərinə qayıtmalarına kömək etmələrini və bölgədəki ermənilərin tarixi əsərlərinin qorunmasını tələb etdilər. 26 ildən sonra Azərbaycanın Ermənistan üzərində tarixi qələbəsində İrəvanı dəstəkləyən Makronun Parisdə erməni dərnəyinin könüllüləri ilə görüşü zamanı səsləndirdiyi Dağlıq Qarabağa müdaxilə etməyinizə nə mane olur? Sualına verdiyi cavab isə tarixi etiraf idi. Makron bu suala belə cavab verdi. Beynəlxalq hüquq və BMT-yə görə Dağlıq Qarabağ Azərbaycan ərazisidir. Suveren dövlətin tələbi olmadan müdaxilə etmək hüququmuz yoxdur. Senatın qərarında cavab verən Fransa Xarici İşlər Nazirliyi də Dağlıq Qarabağın müstəqilliyini tanımadığını açıqladı. Okan Yeşilot Türkiyə ilə Fransanın digər bölgələrlə yanaşı Dağlıq Qarabağ məsələsində də üz-üzə gəldiyini bildirib. Kipr sahillərindəki təbii qaz axtarışları NATO üzvü olan Türkiyə və Fransanı üz-üzə qoyub. Türkiyə və Şimali Kipr Türk Cümhuriyyəti ada sahillərində kəşf edilən nəhəng təbii qaz yataqlarının işlənməsi prosesinə daxil edilməmişdi. Bundan sonra Türkiyə Liviya ilə dəniz dibinin bölüşdürülməsi üzrə müqavilə imzalayaraq Aralıq dənizinin şərqində araşdırmalara başladı. Bu isə Ankara və Afina arasında təzyiqləri qaldırdı və Fransa bu prosesdə Yunanıstanın yanındadır. Professor hesab edir ki, Fransa yürütdüyü beynəlxalq siyasəti nəzərdən keçirməsə, bundan sonraki mərhələlərdə Türkiyə ilə bir çox sahədə üz-üzə qalacaq.